Bir ailədə 3 oğul böyüdən Tərgül ana övladları körpə ikən həyat yoldaşını itirir. Ailənin son beşiyi olan Şahin hər dəfə anasına belə deyir: "Mən şəhid olum, amma qardaşlarım yox. Biz atasız böyüdük, qoy qardaşımın övladları atasız böyüməsin." Elə Şahinin bu arzusu onu torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə böyük qəhrəmanlıqlar göstərərək şəhid olub şəhadətinə qovuşdurur. Mən Tövbə Məmməd qızı, şəhid bacısı olaraq bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm və bütün şəhid doğmalarına Allahdan səbir diləyirəm. Bu şeirimi şəhidimizin anasının dilindən yazaraq şəhidimizin əziz xatirəsinə ithaf edirəm. Son beşiyim Şahin balam, şəkillərdən baxan balam, qəhrəmanım, şəhid balam, sənsiz yaman darıxmışam. Gözlərimin yaşı oğlum, qəlbimin sirdaşı oğlum, ətəyindən tök daşı oğlum, dur gəl yaman darıxmışam. Qara saçlarım ağarıb, gözümün kökü saralıb, axı bayrağın ucalıb, tez gəl yaman darıxmışam. Atam da tək qoyub getdi, ömrümə qəm qüssə əkdi. Oğlum, bu çox ağır yükdür, çıx gəl, vallah darıxmışam. Nə şirin arzu dilədin, qoy mən şəhid olum dedin. İndi mən sənsiz nə idim, qayıt, yaman darıxmışam. Şahin, sənsiz darıxmışam. Şahin, sənsiz darıxmışam.